Salam əleyküm, hoş gəlmişsiniz. Necə kömək edə bilərəm? Sırğalardan nəyiniz var? Belə bir modelimiz var, bəyənmərsiniz. Ne sırğalardan? Çox yaxşı modeldir. Lap elə qaynananız alacaq, siz də qulağınıza sırğı edəcəksiniz. Moruqdan nəyiniz var? Moruq nə edir? Moruq demişkən, çox yaxşı məhsul, bu başqa məsələ. Mənim əmiyim Rusiyaya getmişdi moruq satmağa. Odur bu da hələ də gəlib çıxmayıb. Trostdan nəyiniz var? Trost çox lazımlı şeydi. Rəhmətlik nənəmin trosu var idi. Babamın maşını havaq palçığa düşürdü, elə bu trosla çəkib çıxardırdılar. Allah xoşbəxt eləsin. Başına gəlsin. Erkən ailə qurmaqdan yəqin ki çəkinirdi, çünki satıcıdan başqa hamı aqresiv idi orada. Amma mən biləni Coşqun bəy və Rafail bəy, siz erkən yaşlarda ailə qurmusunuz, düzdür? Oğlum, dağdan baş ne iş gələr? Mövzu dəyisən. Burada əsas mövzu gəlin qaynana sinifi düşmən mövzusu idi. Burada ticaret çox o qədər. Xoşuma gəldi o qaqaşın axırda çönüb belə baxmağı, yəni ki, başıma gəlsin. Yox, ümumiyyətlə yaxşı idi, xoşuma gəldi. Coşqun bəy, niyə mövzunu dəyişək? Hə? Niyə mövzunu dəyişək? İndi olub da bu 30-31 il bundan qabaq olan... Nə idi? Evlilikdir, yəni bu... Elə bildim, bir səhv idi deyəcəksiniz. Ticarətdən çox ailə mövzusu gəlir burada. Hə, Kamran bəy yenə Rafail bəyə nəsə dedi. Məncə evliliklə bağlı sual verirdi. Çünki bildiyimiz qədərlə hələ də subaysız. Neçə yaşınız var idi? İydi yoxsa indi? Sual vermir. Neçə yaşınız var? 37. 37. Yaxşıdır Rafail bəy? Erkən yoxsa elə biraz gözləsin? Tez dələ, onun üçün tez. Çox tez. 10 yaşları heç... Yəni məqsəd neçə yaşdır, Kamran? 10 yaşları heç doğulmuyub elə. Bu elə bir şeydir ki, məqsəd yoxdur. O qismətlə olan bir şeydir. Hələ qismət gəlib çıxmıyıb. O qarşına gərək çıxsın. Kamran dələ o mənə soruşur, bir doğrudan... Yəni peşmansız mı, deyil mi, onu soruşurdu. Yo, yo, yo. O dərəcədə şey deyilir, məsləhət verə bilmərəm ona. Dedim ki, tez ailə qurmağa yaxşıdır, nə badə. Nə badə. Qurmaq sözü heç çıxmadı da, dedim, tez ailə belə qur, nə badə. Badə, nə badə. Davam edirik videolarımızla. Gəncə Gənclər Evinin videosu az da olsa bəyənildi.